Ən yeni videolar Elşən Production-da. Elşən Production kanalına abunə olmağı unutmayın. Çox sağ ol, var. Gözəl yol. Söz nə qədər elinləri və? Suluqla gəm olur. Suluqla ki, toz olmasın o. İnşallah. Buradan Ardama gedəcəyik. Bu turpalar götürüləcək də burada. Götürüləcək. Bura elə bir səlqə yaradılacaq ki, inşallah Allahın köməkliyinə. Çox gözəl. Bunlar təpəsi gözəldir. Bura kökətmədir də, kökətmənin yoludur. Çox şükür. Yol çəkilir. Buradan dediyim qaydada 12 kilometr.